Realdasız Real TV-nin Türkiye bürosudur. Efirdə bugün Hakim Ədalət ve İnkişaf Partiyası 31 Mart'ta keçiriləcək belediye seçkilərində öz namizədlərini açıqladı. Belə ki, Türkiye Prezidenti Recep Tayyip Erdoğan 11 büyük şehir ve 26 rayondan belediye seçkilerinde namizad olan şəxslərin adlarını, onların kim olduğunu ictimaiyyətə təqdim etdi. Ve gözlənilən əsas haber ise İstanbul'un AKP'den namizadının adı idi. Bu da bugün belli oldu. En sonda açıqlandı. Türkiye'nin keçmiş şehircilik naziri, Ətraf Mühit ve Şehircilik Naziri Murat Kurum İstanbul'dan belediye sədirliyinə namizad kimi təklif edildi. Beləliklə, müxalifət partiyası olan Cumhuriyet Xalq Partiyasının namizədi, hazır ki İstanbul'un belediye sədri Ekrem İmamoğlu'nun rəqibi Ədalət ve İnkişaf Partiyasından Murat Kurum olacaq. Kimdir Murat Kurum? O, Ankara'da məmur ailəsində doğulub, Konya'da Səlçuklu Universitetində memarlıq üzrə təhsil alıb və Türkiye'nin 2018-ci ildə Ətraf Mühit və Şəhərcilik Naziri kimi çalışıb. Demək olar ki, Türkiye'nin hər bir şəhərlərinə hakimdir və onların planları, təklifleri, İstanbul için vəd etdikleri İstanbul'un zəlzələyə dayanıqlı şəhər olmasıdır. Gergin mübarizə gedəcək İstanbul için Ədalət ve İnkişaf Partiyası İstanbul'u itirmek istemir. Onların yeni şuarları ise yeniden İstanbul oldu. Bir daha qeyd edək ki, Türkiye'de 31 Mart tarihinde belediye seçkiləri keçiriləcək. Bu seçkilər için Ədalət ve İnkişaf Partiyası bütün şehir ve rayonlardan olan namizədlərinin adını bugün açıqladı. Digər partiyalar ise yavaş yavaş öz namizədlərinin adını açıqlamaqdadır. Əsas büyük şəhərlərdə isə Hakim Ədalət və İnkişaf Partiyasının namizədlərinin və digər rayonlarda da namizədlərinin adları artıq bəllidir. Bu dəqiqələrə çatdıracaqlarım bunlar idi. Çalışın, xəbəri realdan alın.